Bu videoda Allaha ümid etməklə bağlı danışacağıq. Bəzi insanlar üçün Allahın həqiqətən bizi dinləməsi faktını qəbul etmək çox çətindir. Bu cür insanlar uzun müddət çətinliklər yaşayır və güman edirlər ki, Allah onları eşitmir, onlarla maraqlanmır. Bu halda dua etməyin nə mənası var deyə düşünürlər. Bəs dua edərkən Allahın sizə bəxş etdiyi ilk və ən gözəl hədiyyə bilirsinizmi nədir? Bağışlanma. Bu, sizin əldə edə biləcəyiniz ən möhtəşəm hədiyyədir. Bu hədiyyənin necə dəyərli olduğunun fərqində olsanız da, olmasaz da. Allahın sizə bəxş edəcəyi digər nemətlər isə əlavə faydalardır. Bir nümunə üzərindən bunu anlamağa çalışaq. Sizin uşaqlarınız var. Deyək ki, onlardan biri sizi kədərləndirib, qəzəblənməyinizə səbəb olacaq səhv bir hərəkət edib. Gərək bunu etməzdin, bu cür danışmamalıydın, bunu etdiyinə inana bilmirəm. Və siz onu danlayırsınız. Onu danlayırsınız və o otağına gedir. Sizin üçün nəsə şəkil çəkir, sizə açıqca hazırlayır. Ata, səni sevirəm, bu da mənim çəkdiyim ev şəkli. Yaxud başqa nəsə gözəl bir şey çəkir. Və o, bu şəkli kimə verməlidir? Sizə verməlidir. Amma o, şəkli əzir və zibil qutusuna atır. Və bunu görən qardaşı ondan soruşur, nə üçün şəkli ataya vermədin? Niyə onu tulladın? Atam mənə çox qəzəblənib, onun vecinə də deyiləm. O həqiqətən mənimlə maraqlanmır, məni sevmir. Və siz onun bu cür hiss etdiyini bilsəydiniz, necə davranardınız? Hə, düzdür, sən yaxşısa o şəkili heç çəkmə deyərdiniz, yoxsa üzüntüdən kövrələrdiniz. Necə düşünə bilərsən ki, səni daha sevmirəm? Düzdür, sən səhv hərəkət etmisən, işləri körlamısan, amma sən mənim övladımsan. Milyon dəfə də səhv hərəkət etsən, yenə də səni sevəcəm. Acıqlı olsam da səni sevməyə davam edəcəm. Mənə hazırladığın o rəsmi mənə ver, onu çərçivəyə qoyacam. Onu hər hansısa bir yerə yox, evdə ən gözəl yerə qoyacam. Onu zibil qabından götürüb gözüm qədər dəyər verəcəm deyərsiniz. Niyə? Çünki övladınızın səhvləri sizi nə qədər kədərləndirsə də, onu sevirsiniz. Bu, siz və övladınız arasında olan bir şeydir. Bu misalı çəkərkən özünüz və övladınız haqda danışmırıq əslində. Siz və Allah arasında olan münasibətdən danışırıq. Bəli, sən Allahı qəzəbləndirə bilərsən, səhvlər də edə bilərsən. Amma Allah səni dərhal danlamır. Səmadan sənə ildırım göndərmir, səni cəhənnəmə atmır, sənin ürək döyüntülərini dayandırmır. Yalan dediyin hər an danışma qabiliyyətini dayanmır. Hər haram tikə yediyin an əllərin dərhal iflic olmur. Bu baş vermir. Harama baxdığın hər an gözlərin kör olmur. Allah sənə nemətlərini verməyə davam edir. Ancaq sən belə olan halda Allahın məni daha sevmədiyini düşünürəm deyirsən. Əvvəl hər şey yaxşı idi, amma indi işləri körladığım üçün Allahın mənə olan sevgisi bitib. Bəs onda Allaha dua etməyin nə mənası var deyirsən. Bunu bil ki, heç kim səni Allah qədər sevməyəcək. Övladımıza bəslədiyimiz sevginin hər zərrəsi, valideynlərimizə olan sevginin hər zərrəsi Allahın bizim qəlblərimizə qoyduğu sevginin yalnız bir hissəsidir. Bizim kimisə sevmək kimi bir bacarığımız yoxdur. Malik olduğumuz sevgi hissinin mənbəyi əslində Allah Təaladır. Bu, Allahın bizə hədiyyəsidir və iki məxluq arasında olan sevgi bu qədər böyükdürsə, Allahın bizə olan sevgisini təsəvvür edə bilmərik. İmkan verməyin ki, kimsə bunun əksini sizə desin. Allahın ona nifrət etdiyinə inanan və həyat hekayəsinin çoxdan bitdiyini bilən yeganə varlıq şeytandır. O buna inanır. Allahdan bağışlanma diləmək üçün onun artıq heç bir səbəbi yoxdur. Çünki o, ümidsiz haldadır. O bu gerçəyi qəbul edib. Və sən də bunu qəbul etsən, kimin izindən getmiş olacaqsan? Əlbəttə ki, şeytanın izindən. Bu haqda bir düşün. Adım aleyhissalam cənnətdə idi və oradan daha yaxşı bir sığınacaq ola bilməzdi. Ancaq o səhv etdi və Allah Adəmi yerə indirdi. Əgər Adəm aleyhissalam inansaydı ki, əgər mən bu qədər aşağı səviyyəyə indirilmişəmsə, demək Allahı çox üzmüşəm ki, o da məni yerə indirib. Onu bu qədər məyus etdikdən sonra bir daha onunla necə danışa bilərəm? Allah isə ona nə etməyi, qəlbini necə bərpa etməyi öyrətdi. Ey Rəbbimiz, biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan və bizə rəhm etməsən, əlbəttə ziyana uğrayanlardan olarıq. Rabbənə zaləmnə ənfusənə və illəm təqfir lənə və tərhəmnə lənəkunənə minəl xasirin. Yaxşı bir yerdən yaşadıqdan sonra həqiqətən çox pis bir yerə inə bilərdin. Cənnətlə müqayisədə dünya heç nədir. Adəm aleyhissalam da cənnətdən dünyaya indi. Və nə qədər uzaqlaşsa da, Allaha hələ də yaxın idi. Allahla ünsiyyət qurmaq üçün sadəcə sözlər kifayət idi. Odur ki, duadan əl çəkmə. Elə bugündən növbəti gün üçün Allaha necə səmimi, içdən bir dua edəcəyinlə bağlı hazırlıq gör. Bil ki, Allah hər bir duanı eşidəcək.
Allah Bəqərə surəsində dua edib məni çağıranın duasını qəbul edərəm deyir. Bəli, bu sözləri Allah Təala deyir. Dua edib məni çağıranın duasını qəbul edərəm. Bu, Allahın bəndələrinə olan vədidir. Sənin etməli olduğun bir nömrəli dua isə istiğfardır, yəni bağışlanma diləməkdir. Allah Quranda məhv etməyəcəyi xalqlar haqqında söz açır. Bəzi xalqlar, millətlər var ki, məhv olmağa layiqdir, amma Allah onları məhv etməyəcək. Bilirsizmi niyə? Çünki o xalqlar içində hələ də Allahdan bağışlanma istəyən insanlar var.